Böyük ağrı ilə qeyd edirəm ki, Ermənistan Milli Təhlükəsizlik Xidməti tamamilə Azərbaycanın marağına xidmət etmək üçün işləyir. Bunu Ermənistanın Milli Təhlükəsizlik Partiyasının sədri Qarnik İsaqulyan Ermənistan Milli Təhlükəsizlik Xidməti tərəfindən yayılmış bəyanata toxunarkən deyib. Onun sözlərinə görə, Paşinyan xalqdan gizli şəkildə Sünikdən 50 yaşayış məntəqəsini Azərbaycana təhvil verməyə hazırlaşır. Faktiki olaraq Nikol Milli Təhlükəsizlik Xidmətini də öz sahibi Azərbaycana xidmət etdirməyə nail oldu. Buna görə də erməni jurnalistlərə artıq xalqa həqiqəti bildirmək qadağan olunur. Həqiqətisi odur ki, Paşinyan Sünikdən 50 yaşayış məntəqəsini Azərbaycana təhvil verməyə hazırlaşır. Bu səbəblə Milli Təhlükəsizlik Xidməti bundan sonra jurnalistlərin Sünik vilayətinə sərbəst daxil olmasını qadağan edir. Başqa cür desək, yaşayış məntəqələrinin Azərbaycana təhvil verilməsi xalqdan gizli şəkildə icra ediləcək, deyə İsaqulyan qeyd edib.